Gəlin ki, deyirsiniz ki, görəsən bura hansı cəngəllikdir, Afrikaya, hara? Xeyr, bu bizim Azərbaycanın ərazisidir. Ermənilər tərəfindən zəbt olunub, sonra azad edilmiş. Mən o yüzden bir hündür adam olsam da, təsəvvür edin ki, özündən irəlini, 5 metr irəlini görə bilmirəm. Mümkünsüzdür. Sadəcə mümkünsüzdür. Plus mina və ilan təhlükəsi. Bax belə, insanların yaşadığı gözəl bir məkanı lənət edilmişlər, lənət olmuşlar. Son nəticədə bizim elə öz günahlarımız nəticəsində bizə belənsi hədiyə elədilər. Heç olmasa elə etməliyik ki, gənc nəsil unutmasın, yadda saxlasın və millət hansı quruluşda, hansı tərkibdə, dindən belə əsrlərlə olsa belə unutmamalıdır. Çünki ilahinin bir lütfüydü bu qələbə. Təkrar olunmaya bilər. Yaşadığınız yeri, məkanı hansı ki Allah bəxş edib, hər kəsin müqəddəs borcudur. Qorusun. Kim bilir, bəlkə də qorusaydıq, heç o boyda etkilər olmazdı. Hər necə olur olsun. Çayın qapısına gəldim. Heç kimi gəl, bura maşın yolu yox idi. Buranın traktor kimi yarmısan. Gör gəlib hara girmisən, maşın yolu. Gel oraya Ermən oradan işləyir. Bunlar rift oranı. Rahat. Nə işə düşmüşəm, ha? Bu kağısı. Bax, sənin orada nə işin var idi? Oran piyada yarışı çıxmışdı. Piyada sənə oran niyə girirdi? Sənin orada nə işin var, da qal? Arxadan aparatla gəl. Yavaş yavaş çıxadmıyasın. Gəl canavar, gəl. Gəl. Sənə bir dinləşim var mı? Al aldı, al aldı, maşallah. Şur qabağa, saxlama. Qandadır. Tokanı gen atmışsan yerə patladı. Qaraşın yalı, müşəman qaldın yeri. Çıxırıq kənddən. Rasim təzə yol açıq. Buradan heç vaxt texnika işləmir. Ağzım gəl, mən gələcəm. Al, al da. Sənə də maşını yada. Yaxsırmıyorsun şu anda. Yunan üstü çöküp bura.
Lan Pakistanlılara okşuyorsa. Bir tane de PK. Bir sakla. Tamam. Alo. Heç nə, az danışaq çox şey, zarafda 1-2% qalıbdı. Ne kəndə də gedir? Yox hala, indi evlərdən çıxdıq, Sələfirin bulağına getmişdik. Axşam şey, stüsiya bəlkə getdik, görək ya kənddə qalacaq ya sizdir. Yaxşı. Fırdın gedir, göy daşları çəkir, o göy daşları. Ay kənd xuda, ay əlhəndim, cənab kənd xuda. Qararşın ya, gəlsin daşı. Oy, nərikdura qədər çıxın maşını, sonra görün qaranlıq düşür, mənası yok. Yox, ilişər maşı tək adımda da ki, artal gel. Həmən Allah. Gel ne o şeye? Kresoya? Kresoya? Karmaldı. Ben önce şoför tuttum. Kapsandıkta topuk tutma istedim. Ay aşkım. Bozumun da hayatı kişilerinde vardı. Ay aşkım. Hatırlarsın. Sen buradan düşmüştün dikten. Ben de diyorum o, bura maşın gel bakalım. Kapıdan döndü.